Yəni bu hava istidir qardaş, qarpız lazımdır məncə. Yəni sərin havada suşunyak zat gəlir, qarpız yaxşıdır məncə. Belə pambıq da lazımlı şeydir. Məncə bizə qarpız da lazımdır, pambıq da lazımdır. Yəni pambığın əkilməyinə görə qarpızın qiyməti biraz bağlaşıb ölkəmizdə. Bu bizim üçün biraz minusdur da. Bizə ikisi də lazımdır, pambıq da lazımdır, qarpız da lazım. Ancaq qarpızın da yeri var, pambığın da öz yeri var. Qarpız, aradalar, yeri aradır. Onun yeri əsas Sabirabaddır. Pambığın yeri də Səliyandır, nə bilim, Neftçaladır, belə yerlərdir. Hər ikisi lazımdır da. Hər ikisini fermirlər əkirdə, yəqin ki, hər ikisi lazımdır.